Tutulandan sonra çəkim 55 kilograma düşmüşdü. Geri qaytarılanda sinəmə, qoluma avtomatla vurdular. 15 nəfər məni baş prokurorun yanında döydü. Ayağa qalxmağa halım olmurdu. Bunu girovluqdan qaytarılmış Dilqam Əsgərov deyib. O bugün keçirilən mətbuat konferansında işgəncələrdən danışıb. 31 dekabrda həmrəylik günündə mənə ömürlük həbs cəzası verilib. Yalnız Azərbaycan hökuməti qarşılandan sonra Qırmızı Xaç Komitəsi vasitəsilə mənə yemək verilməyə başlandı. 6 il 5 ay Şuşa türməsində qaldım. Küçədə gəzmək əvvəl yarım saat idi. Sonra bunu 1 saata qədər uzatdılar. İrəvanda mənə elektrik verildilər. Məqsədləri Azərbaycan hökumətinin əleyhinə ifadələr almaq idi. İtaliyadan, Almaniyadan jurnalistlər məndən müsahibə götürmək istəyirdilər. İmtina edirdim. Deyirdim ki, ancaq Kəlbəcərdə müsahibə verə bilərəm deyə o vurğulayıb.